Çok sağ olun Kurban Bey. Ben yani, ben narahat eden esas suallardan biri de buydu ki ne olabilir yani böyle inan Allah'a yani hakikaten real hayatta bizim yaşayışımız yani normal bir insan yaşayışı değil. İster əsəblərimiz baxımından, ister sağlamlığımız baxımından, ister yaşayışımız baxımından. Yani çok büyük bir çətinliklə hər birimiz, mən bunu burada bütün özərə çəkənlərin adından danışıram. Yani çünkü onların hamısının həyat tərzindən, yaxından, uzaqdan müəyyən qədər tanışam. Çok büyük əziyyət çəkir uşaqlar, hər birisi. Ve bu proseslər də başlayandan, yani bu istintak yenilənəndən ta bugünkü günə qədər ki, mən daxil hər birimiz mümkün qədər gücümüz yetdiyi yerə qədər məhkəmə proseslərində iştirak etməyə çalışırıq, tədbirlərə getməyə çalışırıq. Yəni bunun üçün də bilirsiniz vəsait tələb olunur. Onun bir dəfə, iki dəfə öz hesabımız olanda, valla bir iki üç dəfə də yaxın dost, qardaş, uzaq qonşu nəsə onlardan dəstək alaraq, bu da borc olaraq təbii ki, bunu qaytarmalıyıq biz müəyyən bir müddət sonra. Yəni yalanda bir kişiyə bir söz deyir ki, bunu bir həftə sonra, 10 gün sonra qaytaracağıq. Amma elə bir vəziyyətdir ki, qaytara da bilmirik. Həm yalancı olmuşuq, həm borcun içində itib batırıq. Vacibdir. Bunlar olduqca, çünki biz istəyərək bu duruma biz düşməmişik. Bunlar istəyərək bizi bu duruma salıblar. Mən bu günə qədər, yəni heç bir zaman mən nə heç kəsə şikayətçi olmamışdım, nə heç kəsə, mənim nə işim var idi ki? Başımı salıb aşağı, mən də hər kəs kimi bacardığım qədər vətənimə, dövlətimə xidmət eləməyə çalışmışam və oradan aldığım o qan pulumla da övladlarımı böyütməyə çalışmışam. Azərbaycanımız üçün faydalı övlad olsun, nə bilim, gələcəyi olsun. Bir uşaqdır da, yəni bir sonumuz olmasın. Bir nəslimiz davam eləsin. Yaşamışıq da. Amma bunların bu öz oyunları, öz qurduqları bu çirkin planları bizə də dəlalət elədi və onun ağrısını bu günə qədər də çəkirik və çəkməkdə də davam edirik. Mənim atamın 15-20% ürəyi işləyir. Yəni kim Maşallah. olsa yani o xəstəliyi tapar, tutar, ağır infarkt keçirdi. Ürəyin arxa divarları, mən o təzə vaxtları sizin efirdən də bunu səsləndirmişəm. Ürəyin arxa divarları parçalanıb. 20% ürəyi işləyir, 20%. Adam düşüb 5 metr yolu yeriyə bilmir, 5 metr. Yəni bunlar hamısı bizə dəyən zərərdir, ziyandır. Və mənim üçün də ağırdır, acıdır. Onlar görmürlər, xəbərləri yoxdur. Amma bunlar hamısı bizim gündəlik gözümüzün qarşısında olan bir şeylərdir ki, və bu da Onlar bizim üçün qorxudur. görürler, bilirler. Sadece görünganlık edirlər. Biz istəmir təhqir eləyək. Biz artıq sən adam elə bir hal vəziyyətə gəlib çatırsan ki, hesab edirsən ki, bunları söysən, təhqir eləsən, biraz toxtayarsan, ürəyin boş olar. İnsan nə qədər düşüncəsiz olar, insan nə qədər dərrakəsiz olar. Bunlar niyə özlərini insan yerinə qoymağa çalışmırlar ki? Axı bizlərin günahı nədir? Bir real həyatda prinsip eləyirsiniz. Nə bilim, işə girə bilmirik. O günlərin mən Qasım Məmmədovun otağında ona dedim. Dedim mən müraciət etmişəm. Bir şoför kimi də ən azından bir pravam var da gedib bir yerdə nə bilim 300 manata, 500 manata birinin maşına ilə bağlanıram. Demişəm, müraciət eləmişəm. Nəticə sıfırdır. Bəlkə siz bir kömək eləyəsiniz. Eləməlisiniz də dövlət olaraq bir kömək eləməlisiniz. Bizi yaşımıza bərpa eləməlidir. Mən içimə yaramıramsa bir Ayzar, Ayzar, sen deyirsən yine başa düşmək. Kömək ne da ki? Mən sənə qanunu oxudum. Bunların vəzifəsidir. Siz tələb eləməlisiniz. Xahiş eləməli deyirsən ki? Kurban Bey tələb eləyir, tələb eləyir. Gör nə qədər vaxt tələb eləyir. Biganədirlər. Sanki bilirsiniz necə? Bir-birindən asılacaqları yoxdur. Bir-birlərindən elə bir işləri keçmir. Hərəsi bir dənə obyekt elə bilib. Alıbdır, özəlləşdiribdir, bura mənimdir. Mən burada verdiyim qərarın oradakindən adiyyat yoxdur. Ya oradakı qəbul eləmir, buradakı nə qərar verir. Bağımsızdırlar, bir-birlərinə bağımsızdırlar. Mən belə dərk edirəm, belə. Sən hansı işlə şeydir, əsəmi keçirsən? Fuad Ağayev. Fuad Ağayevin işində hökm qüvvəyə mindi yoxsa yox? Sabah aynı Sabah ayın 10'u keçən məhkəmə prokuror hökm iş istədi. Vəkilin ikisi hazır olmadığını bildirdi. Saxladılar ayın 10'una, yəni sabahçı günə. Aha. O hökm qüvvəyə mindiyi andan narahat olma. Sənin hüququn yaranacaq və sən dediyim qaydada bu maddəyə istinad edib verəcəksən məhkəməyə nə kompensasiya var alacaqsan qəpiyinə qədər narahat olma. İş məsələsi həll olacaq.
Hamısı həll olacaq. Yetər ki, siz mən deyən qaydada qanunlara əməl eləyin. Qanunları öyrənin, tədbiq eləyin. Nəticə belə olacaq, darıxmayın. İnşallah. Bu Teymurla bağlı mən istəyirəm dəqiqləşdirəsiniz. Bu adam deməli dəqiq korps komandiri oturub da orada. Deməli biz bunu baş prokurorluqda da Qasım müəllimə də sual elədik. Qasım müəllim də bildirdi ki, o bizim üçün gözlənilməz oldu və amma bir də o ştatlı korps komandiri olaraq vəzifəsi oturmayıb. Sadəcə olaraq müvəqqəti olaraq vəzifələrini icra eləyir. Bugün necə bunu xəbər eləmiyorlar? Demədin qardaş, bu cinayətkardırsa, bura sən bu insanların taleriyəcə tapşırırsınız. Bu qasınlıq deyil ki. Onlar, Qurban bəy, o Teymur Məmmədovu o məhkəməyə şahid qismində gətiriləndə mən bildim ki, artıq onlar onu cinayətkar kimi bilmirlər, tanımırlar. Bir cinayətkar necə şahid qismində gəlib məhkəmə prosesində iştirak eləyə bilər? Bu yalnız cinayətkar olaraq orada iştirak eləyə bilər də. Yəni bu öz elədiyi, törətdiyi cinayətin ətrafında. O cinayətkar gətirirlər ora, istər Teymur Məmmədov olsun, istər o dövrdə şəxsiyyətə işləyən Mavin vardı, onun köməkçisi Davudov Anar olsun, istər Eminov, Kamal Eminov olsun, digərləri. Bunların hər birisi məhkəməyə şahid qismində gətirilir. Bu cinayətkar gəlib deyərmi ki, hə, mən bu cinayət törətmişəm? Və yaxud necə olab, necə olab, hamısı da gəlir deyir, mən o dövrdə beləyə getmişdim, biri gəlir, mən bu dövrdə mənim nazir bu tərəfə göndərmişdi. Bilal Nəcəbov gəldi məhkəmədə dedi ki, mən müdafiə naziri göndərmişdi ki, ged ərazinə tanış ol. Obisi, o inspeksiyanın rəisi dedi ki, Zeynal Zakir ağayı, gəl dedi ki, mənim nazir ora həmən dövrdə proseslərə məni rəhbər təyin eləmişdi. Orada da onların Hikmət Həsənovla böyük bir mübahisəsi oldu. Hikmət Həsənov deyirdi, buranın rəhbəri mənəm, o da deyirdi mənəm. Yəni, bunlar hamısı da gəlir şahid qismində iştirak edir məhkəmələrdə. Bunlar həbsdə olmalıdır, bunlar artıq əlləri, qolları qandallı olmalıdır. Bunlar bu günləri ancaq vəzifələrdədirlər. Çünki bunları cinayətkar olaraq hesab etmirlər. Bunları cinayətkar hesab edib, bunları tutmuş olsalar, bu efirdə göstərdiyiniz bu generalların hamısının tutulması vacib olacaq. Çünki bunların tapşırıqlarını icra elədikləri A-dan B-yə qədər hamısını açıq tökəcəklər ortaya. Əsaslı bu işlərin, planın necə, nə cür baş verdiyini bunlar bilir. Hikmət Həsənov bilir, Teymur Məmmədov bilir, ondan sonra bir hesab Bozovdu bilir. Hamısı bilir, hamısı. Nə bilim, bilmirəm. Canlı yayımların birində Səidə Bəkir qızına. Canlı yayımların birində Səidə Bəkir qızına, yəni TikTokda. İzləyicilərdən biri suala verir ki, tərtər işi haqqında danış. Səidə Bəkir qızı da deyir ki, tərtər işi haqqında danışmaq heç kimin başı üçün deyil. Yəni, heç kim buna cəsarət edə bilməz. Sual verirəm. Bu vaxta qədər tərtər işi haqqında az adam danışıb. Əgər Səidə Bəkir qızı bu haqda danışa bilmirsə, çıxıb etiraf edəsin. Etiraf etsin ki, o iqtidarın sifarişi ilə hərəkət edir. Yəni, insanlar da onun səmiyyətinə inansın. Yoxsa ki, heç kim bu haqda danışa bilməz, heç kim bu haqda cəsarət edə bilməz. Bu demagogiyadan başqa bir şey deyil. Baxın, dostlar, deməli, cəmiyyət bölünüb iki lagerəyi. Bir tərəf tərtər cinayətinin açılmasına maraqlıdır. Tərtər qatillərinin həbsində maraqlıdır. Səidə Bəkir, nədir o qızın adı? Səidə Bəkir qız nədir? O da onun kimi bəziləri də bu cinayətkarların müdafiəsi və tərtər qətliamının ötbastır edilməsi ilə məşğuldurlar. Yaxşı qoyasan, siyonistlərin xeyrinə, terrorist İsrailin xeyrinə danışaq. Səhərdən axşama qədər İsrail təbliğ edir qadın. Tərtər məsələsindən gələndə, baxın, özünə burada, özü kimi qadınlar burada zorlanıb, alçaldırıb, təhqir olunub. Özü kimi qadınların övladları öldürülüb. Özü kimi qadınların ərləri öldürüb, ərsiz qalıblar. Özü kimi qadınların balaları başsız qalıb, yetim qalıb. Bu qadının bir qadın belə tükülər bənmir ki, deyir, tərtər işlə danışmağa hər adamın başı deyil.
Ama İsrail'den danışır, Filistin aleyhine danışır. Ağzına gelen danışır özde. Belirlerini Azərbaycan xalqı tanımalıdır dostlar. Cəmiyyətimiz ona göre bu gündədir ki, xalqa obyektiv, həqiqi informasiya verməli olan adamlar xidmət edirlər ki, məsələn, tapşırıq icra edirlər. Facə bundadır. Buyur, sözü verək biz, qonağımız gəldi, Rəfail Emişeyevə. Salam, akşamınız xeyir olsun. Bütün Azərbaycanlı rəsmini salamlayıram, Azərbaycan xalqını salamlayıram. Mən Qurban bəy, belə bir söz işlət maalesef, bayaq dedik ki, məhkəmələrə müraciət etməlisiniz. Mən məhkəməyə, İncibati məhkəməyə müraciət etmişəm. Artıq yəni, ötən ilin dekabrında müraciət edəm ki. Keçən, bundan iki ay öncəsində də Müdafiə Nazirinin hüquqi idarəsinə çağırılmışıq. Orada bizə Elçin Əliyev idi. Mənə deyir ki, getdi inzibati şikayətini geri götürdüyü, yəni işə qaytaraq deyir. Yalnız itirilmiş illər qaytarılmayacaq. Yəni yenidən işə başlamış ki. Deyir sənə, deyir neyinə? Başa düşmədim. Getdi məhkəməyə verdiyin şikayəti geri götürdüyü, ondan sonra yəni işə qaytaraq. Kim deyir bunu sənə? Elçin Əliyev, hüquq idarəsinin rəisi. Elçin Əliyev? Bəli. Mən bu haqda iki dəfə qoşuldum, yəni bu haqda deyim deyə. Sadəcə, bəzi vaxtlarda vaxt çatmadı, bəzi vaxtlarda yəni fikrimdən çıxdı. Yəni, Qurban bəy, çox acınacaqlı bir vəziyyətdə məhkəmələr haqsızlıq, hara gedirsən haqsızlıq. Bu polkovnik birinci qəbul etdiyində başları çığıraraq, bağıraraq qarşıma. Deyim, nəyə çığırırsın? Yəni, sənin qabağında bir mülki vətəndaş oturur, hərbiçi oturmur ki, çığırasın, bağırasın. Mən gəlmişəm burada, yəni, haqqımı tələb eləməyə. Nəyə çığırırsın, bağırasın. Ondan sonra başladı yavaş-yavaş, yəni, astaxotdan danışmağa. Bu xidməti uyğunsuzluğu götürmüş deyir. Amma yəni bəzi nələrdə deyilək ki, xidməti uğursuzluq götürülür. Bayaq komissarlığa məktub göndəriblər. Mənə məktub göndəriblər. Komissarlıqda yazılıb var, peçət vurulubdur. Yalnız bəzi qurumlar deyir ki, yəni bu əvəz edicidir. Sən üstünə uyğunsuzluq tam götürülür. Başa düşmədim. O necə götürürlər ki? Sənin deyilərini de götürmüşüm. Bilmirəm. Komissarlıq mənə məktub gəlib. O məktubə əsasən də yazılıb komissarlıqda götürülür. Nə yazılır? Bir dəqiqə, bir dəqiqə. Mənim sualıma konkret cavab ver. Komissarlıqda sən gedirsən. Bəli, həmin məktubla komissarlığa getdim. O məktubu oxuyun mu? Oxu, o məktubu görün. Qurban bəy, mən hal-hazırda rayonda deyiləm, Bakıdayım. Məktub rayonda. Komissarlıq o məktubu verib sənə? Bir nüxtəni bu komissarlığa göndərdilər, bir nüxtəni mənə göndərdilər. Nə yazılıb orada? Sən nə yazılıb, məktubdə nə yazılıb? 2022-ci ilin 18-7-ci ayında desən, e-bəndini götürürlər deyib. Nə yazılıb? Bir maddə. Tam dəqiq xatırlamıram, Qurban bəy. Bir dəqiqə. Bir dəqiqə hərbi biletin arxasından baxacaq, oradan nə qeyd edəcək. Sənin hərbi biletova ikinci dəfə pisat vurublar, möhür vurublar. Bəli, bəli, komissarlıqda vuruldu. Həmin məktub gəldikdən sonra vuruldu. Sən o vaxtı demək yebəndi ilə çıxartmışdılar. 5 ildən sonra 2022-ci ildə çağırdılar, 4 ildən sonra. Nə dedilər? Biz elə bir məktub göndərmişdik. Xidməti uğursuzluğun götürülməsi barəsində. Ha ki, sən nə danışırsan?
İyi bölge. Bu Elçin Aliyev deyilen adam bu adamdır. Bu ekrandaki. Bəli, bəli. Ya bunu halk yaxşı tanısın. Bir gün bu lazım olacak. Bu da qandalanıb girməlidir. Bunlar hamısı cinayətkardır. Ya o görə nə, sən o nə yazdı bu hərbi bileti o? 2017-ci ildə 22-17-17 tarixdə ev bəndinə əsasən təxsis xidməti ehtiyata buraxılıb. Bu komissarlıq da peçat vurub. Hərbi biletin 21-ci səhifəsindəki qeyd qüvvədən düşmüş hesab edilsin. Əsas Azərbaycan Respublikasının Müdafiə Nazirinin 51 nömrəli hərbi hissəsi komandiri 10.01.2024-cü il tarixli 9 nömrəli əmirdən çıxarışı hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanununun 41-10. Maddəsinə müvafiq olaraq bağışlanma ləğv edilərək hərbi xidmət başa çatmışdır. Başa çatmışdır deyib. Anlamadım. Belə birinə göndərdi. O 41 nədir, nədir? Nə başa düşürsən? Mənə məktubda bu qaydada gəlibdir. Mən də onu komissarlığa getdim hərbi biletimlə bir yerdə. Komissarlıq baxdı, bizə də gəlib məktub. Götürdülər, bunu yazdılar. Deyilə də yəni deyən görmək. Orada yazıblar ki, səni yaxşı o ye bəndi götürüldü. Hansı bəndlə, hansı qanun əsasən səni qovublar şeydən, xidmətdən. Hərbi xidmət keçmən. O oxudun axı 41-ci maddə nə oxudun orada? 41-10. Maddəsinə müvafiq olaraq bağışlanma ləğv edərək hərbi. Hansı qanunu? Azərbaycan Respublikasının qanunun 41-010. Maddəsinə. Ay qardaş, hansı qanunu? Qanunun adı yoxdur orada. Xeyr. Qanunun. Azərbaycan Respublikasının qanununu 41.0.10 maddəsinə müvafiq olaraq yazılan yazılan başdan oxu. Ay, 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 hərbi biletin 21-ci səhifəsindəki qeyd qüvvədən düşmüş hesab edilsin. Əsas Azərbaycan Respublikası Müdafiə Nazirinin 051 nömrəli hərbi hissə komandirinin 10.01.2024 tarixli 9 nömrəli əmirdən çıxarışı hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının sakit ol. Qanunu. Bir dəqiqə. Sizin heç savadınız yoxdur bala. Sənə deyir, soruşa bedir, hansı qanun deyir, sən ki yazı qanunun. Hərbi vəzifə nə? Və hərbi xidmət keçmə? Bəli, bəli. Qanunun adını başa düşdün, sən hansı, nədir qanun? Qanunun adı budur. Yazıb da sənə qanun. Hərbi vəzifə və hərbi xidmət keçmə. Bəli. Tam oxu görüm, nə yazır bura? Və hərbi xidmət nə? Hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanunu. Bir dəqiqə. Hərbi vəzifə və hərbi xidmət haqqında qanun. Onun hansı maddəsi deyir? Burada yazılıb 41.010. maddəsi. 41.010. Azərbaycan Respublikasının vətəndaşı olan hərbi qulluqçularla bağlaşma ləğv edildikdə. Bəli. Yəni sənin müqavilən olub onları Müdafiə Nazirliyinə. Mən 2016-cı ildə ikinci müqaviləni bağlamışam. 2016-cı ildə ikinci müqavilə neçə illik idi? 5 illik. Nə vaxt bitmişdi? 2021-ci ildə? Bəli, bəli. Sən nə vaxtdan çıxarıblar? 2017-də. Sən 2017-də işdən çıxarıblarsa, sənin müqavilən olubsa, 2022-ci ildə necə deyə bilirlər ki, sən müqaviləni güya ləğv eləyibsən ona görə? O necə ola bilər?
O yenilmiyor bu. Bilsiz söhbet eden yedersen vatanlar, ülke andolsun Allah'a terebeylikdir. Ben de birazdan size mahkemelerde kabul olunan kararlar hakkında arzı bir beliriş vereceğim. Göreceksiniz ki hakimler üçü de kaçak aranı yoktu. Hakimler kanun işlem diyor ki de, kim neştir onu eliyor? Ağızda deger onu yazır. Bir bakın. Eğer bir adam ister zabit olsun da mülk adam, asker olsun, işten çıkarılıbsa o yalnız mahkeme kaydasında işine bərk olabilir. Yalnız mahkeme kaydasında. Başka bir kaydası yoktur onun. Bunu kanun yazır. Çünkü işe adamı bərk edeyen de o işte olmadığı müddətdə almadığı pul onu ödənməlidir. Məhkəmə qərar verən də deyir ki, bərp olunsun və o müddətdə onun pul onu ödənsin işləmədiyi müddətdə. Onda o məhkəmə qətnaməsinin əsasında ona pul ödəyirlər. Ya pul ödəmənin hüquq əsası olur, məhkəmə qətnaməsi. Əks halda əsas yoxdur. İkincisi, əmrin nömrəsinin dəyişdirilməsi var, işdən çıxma əsasının dəyişdirilməsi. Bu elə belə, xoşum gəldi, mən bunu bugün belə yazdım, belə şey yoxdur. Sən bunu verməlisən məhkəməyə, məhkəmənlə bunu sübut eləməlisən ki, sən mənə düzgün çıxarmamısan işdən. Ya əsası dəyişin məhkəmə qərarı ilə, ya da ki, ümumiyyətlə ləğv eləyin, mənə işimə bərpə eləyin. Görün, adamı neyin illər? 2017-ci ilə adamı işkəncə verib işdən çıxarırlar, yebəndiyinə. Adam heç yerə işləyə bilmir, zülüm çəkir, vətən xain damğasından yaşayır. 4-5 ildən sonra buna deyilir ki, bir dənə kağızyatı yazaq bura ki, müqavirləni ləğv eləmişik, sən ondan çıxartmışam. Sən, Rəfail Emçiyev, Müdafiə Nazirliyindən bağlantılı müqavirləni ləğvi ilə bağlı müraciət eləmişsən, olur, hazır qol çəymişsən ki, gəl müqavirləni ləğv eləyək. Xeyr. Onda bu bağlaşma müqavirəsi necə ləğv olubdu 2022-ci ildə? O yerini vermem Kurban Bey. Orada müdafiyena hüquq dairəsində biz olan vaxtında Elçin Əliyev bildirdi ki, Seyirno dedi, yani sen de inzibati məhkəməndə heç bir halda deyən kazanma şansın yoxdur deyə müdafiə nazirindən orada deyə heç kim getməyəcək dedi. Aradası may, iyun ayında olardı. May idi ya da iyun ayı idi. Şəkidən mənə məktub gəldi ki, nəsə Şəki məhkəməsindən Müdafiə Nazirinə sorğu göndərdilər. O sorğuya cavab gəldikdə, yəni məhkəmənin günü təyin olunacaq. O gün bugün, yəni məhkəmədən də yəni nə bir xəbər var, nə məhkəmənin günü təyin olunubdur. O vaxtdan bu vaxta məhkəmə Şəki İnzibati Məhkəməsi. Yəni, sən Murad nə eləmişsən, nə başa düşmədin? Məhkəmə nə işə baxacaqdı ki? Hansı işə baxırdı ki? Bu itirilmiş illərin bərpası. Aha. Sən müraciət eləmişsən məhkəməyə? Bəli, bəli. Deyim, məhkəmə cavab verməyib sən müraciət var? Məhkəmə, yəni müdafiə nazirinə sorğu göndər. Bir rəs məktub gəldi mənə fevral idi ya mart idi. Sonra may ayında təkrar məktub gəldi ki, bəs müdafiə nazirinə sorğu göndərmişik, o sorğunun cavabından sonra məhkəmənin günü təyin olmadı. O gün bugün yani heç bir xəbər yox. Maraqlanmamısan sən məhkəmə ilə ki, ben ne oldu mənim işim? Xeyr. Maraqlanmamısan da ya. Nə deyim də, mənim sözüm yoxdur sən bula. İnsan öz taleyinə belə laqeyd olmamalıdır, hay olur. Belə olmaz ya, belə həyatı bilir.